Çok teessüf. Yani benim eşittiğim hemen o medya agentliği, medyanın inkişaf agentliği, Vahit jurnalistler için Vahit kart sisteminden geçirilmesi teşebbüsünden irade sürüp, ben düşünüyorum ki bu informasiya elde etme hüququnun başka bir şekilde meşrulaştırılması. Hatta bazı asıl jurnalistler, o hakimiyetten faydalanan, gıdalanan jurnalistler, medya kaptanlarıdır şimdi qeyd edirlər ki, dünyanın her yerinde böyle bir şey var, ama dünyanın her yerinde verilen o kartlar ki var, o kartlarda demirlər sen muhalif jurnalistsen, sen müvafi jurnalistsen. Mesela biz 44 günlük savaş döneminde Arif Bey, Kanal 13'ün hiçbir reportörünü cephe bölgesine bırakmadılar. Ya Defelerde doğru. Müdafiye Nazirliğine, Prezident Aparatına müracaət etti. Ama respondensiyalar, ne bileyim, rəy sorgularında dediler ki 44 tam onda neçə faiz Kanal 13'ten almış bu materyallar. Sonra da bizi şikayet ettiler. Yani biz açık aşikar bu ikili standartların qurbanına çevrilmiş, ama ayaktayız. Niye ayaktayız? Çünkü biz kimdense yardım almırız. Kanal olarak Kanal 13'ün çöreği YouTube kanallarında izleyicilerimizin like'larından, paylaşımlarından ve izlemelerinden gelir. Yani müstakilliği budur. Ben de düşünürüm ki Arif Əliyevin de dediği müstakilliği budur. Yani özümüz öz ayağımızın üstünde dayanmağı Valla bacarırız, şüphesiz. tamamıyla doğrudur. Ben müharibə dövründə de, ondan sonraki dövrdə de bizim bəzi aletler var, baxırdım. Kanal 13 YouTube'da baxışlara göre həmin aylarda birinci, ikinci yerlerde gelirdi. Bütün Azerbaycan medyasının içerisinde. Bəzi dəyişikliklerden. Ve bugün siz bir, ve çok doğrudur ki, o həmin dövrdə sizi, Turan'ı, yani çok ciddi beynəlxalq sözü çatan, nüfuza malik olan kütləvi informasiya vasitələrinə lazımi şərait yaradılmadı. Öz işlərini görmək üçün, ha, mənzil üçün şərait demirəm, öz işlərini görmək üçün. Və siz Elbette, çok elbette. düzgün deyirsiniz ki, bir ifadə işlətdiniz, dediniz bizim çörəyimiz o layıklardan çıxır, o baxışlardan çıxır. Belə də olmalıdır. Ne kadar çetin olsa da aslında belə də olmalıdır. Ona göre de size çok bakırlar. Ona göre de siz məsuliyyət hiss edirsiniz. Siz tamaşaçı ilə bağlısınız. Siz Evet. sosial şəbəkələrlə bağlısınız. Siz daha hökumətlə bağlı değilsiniz ki, birden bu sözü işlədərəm, mənim pulumu verməzlər. Birden bu sözümü işlədərəm, gələn dəfə mənzil siyahısına məni salmazlar. Budur formula. Ve kütləvi informasiya vasitələrinə əlbəttə hökumət güzəştlər eləməlidir, onun inkişafı üçün şərait yaratmalıdır. Amma burada bir mühim prinsip olmalıdır. Heç bir ayrı seçkiliği olmamalıdır. Edilən güzəşt Rüfət bəyə də, Arif bəyə də, o bir jurnalistlər də hamıya eyni dərəcədə aid olmalıdır. Məsələn, güzəşt eləyirsən, sən kütləvi informasiya vasitələri üçün müasir, yaxşı bir gətir mətbəyə qoy, bir il onu ancaq maya dəyərinə, ya 5 il onu ancaq maya dəyərinə çap elə. Güzəşt eləyirsən, bütün jurnalistlər üçün nəqliyyatdan istifadəni pulsuz elə. Yəni pulsuz elə deyəndə həmin media o pulu keçirsin nəqliyyat orqanlarının hesabına, jurnalistlər pulsuz istifadə eləsinlər. Güzəşt eləyirsən, bütün jurnalistlərə eyni dərəcədə güzəşti ipoteka şərtləri tətbiq elə. Daha mən bunu eləyəcəm, bu jurnalistə eləməyəcəm. Bu qəzetə pul verəcəm, bu qəzetə verməyəcəm. Belə bir prinsip olmamalı. Onda bu güzəşt olmur. Onda bu ələ almaq olur. Doğru, Fərq doğru. bundadır. Və bir daha deyirəm ki, sizin o ifadəniz gözəl ifadədir. Əgər o ifadəni işlədə bilmirsənsə, ki mən oxucudan asılıyam, mən like eləyəndən asılıyam, mən alıcıdan, qəzet alıcısından asılıyam, mən tamaşacıdan asılıyam. Deməli, normal jurnalistika, stimul, normal stimul yoxdur.